Məhkəmə memuru vəzifədədir. Məhkəmə bizim işimizə baxmadı da, yəni köçmə ilə bağlı köməkliyə eləmədi. Kanalımıza Masallı rayon sakini Əhmətov Ramin Nüsrət oğlu müraciət edərək bildirir ki, qəzalı vəziyyətdə evdə yaşadığını, evlərinin hər an üstlərinə uça biləcəyini, anası və ailəsi ilə o evdə qaldıqlarını deyir. Onu da qeyd edir ki, eyni həyatda qardaşı ilə birlikdə ev tiksələr də qardaşı onu o evə qoymadığını və hədə qorxu gəldiyini bildirir. Məsələ ilə bağlı məhkəməyə müraciət etsə də, məhkəmənin onların işinə baxmadığını deyir. Salam, mən Əhmətov Ramin Nüsrətoğlu. Masallı rayonu Təzəalvadı kəndində qalıram. Yəni, evimiz qəzalıdır. Həyətimizdə təzə ev tikmişik. Yəni, iki qardaşa köməkləşib ev tikmişik. Mən evimə köçürəmdirəm. Onunla bağlı məhkəməyə müraciət elədim. Yəni, mən də köçmək istəyirdim də, mənə qoymadı, adı qorxu gəldi. Məhkəməyə müraciət elədim. Məhkəmə bizim işimizə baxmadı da, yəni köçmə ilə bağlı köməkliyə eləmədi. Mən də sizə xahiş edirəm, yəni sizə bu videonu atmağım, yəni mənası, yəni ondan bağlıdır ki, mənə köməkliyə eləsiniz. Mənim körpə uşağım var, yəni mən qəzalı evdə yaşayıram, özü də görürsünüz, baxın. Yəni, cinayət masalının icraçı mətnindən də gəliblər. Yəni, baxıblar, yəni, həqiqətən də qəzalıdır, sənədə də var. Xahiş edirəm, yəni, ev 72-ci illərdə tikilib, ev hər zaman bizim başımıza uça bilər də. Ona görə mən ailəliyəm, yəni, yaşda anam var. Xahiş edirəm, mənə kömək edir.